Hər il yeni smartfonlar ən müasir texnologiya ilə istehsal edilir. Amma yenə də bu smartfonlar gözlədiyimiz qədər sərin işləmir. Hətta bəzən əlimizi narahat edəcək qədər qızır. Bunun isə bir neçə əsas səbəbi var. Əgər bu səbəblər sizə də maraqlıdırsa, bu rubrikamızda bütün suallarınıza cavab tapa biləcəksiniz. Azərselin təqdimatında Tech Help rubrikasını izləyirsiniz. Azərsel, rəqəmsal dünyanı yaradı. Smartfonların qızmasının əsas səbəbi onların ən vacib detallarından biri olan mobil prosesorlardır. Hər il yeni mobil prosesorlar təqdim olunur və bu prosesorların istehsalı zamanı ən müasir texnologiyalardan istifadə edilir. Lakin yenə də smartfonların qızma problemi tam həll edilə bilmir. Bunun əsas səbəbi isə sürətlə inkişaf edən və güclənən mobil prosesorların əksinə smartfonların soyutma sistemlərinin geri qalmasıdır. Artıq smartfonlarda, kompüterlərdə istifadə etdiyi prosesorlarla eyni gigahertz tezliyə malik mobil prosesorları görürük. Mobil prosesorlar bu qədər güclü olduğu üçün daha güclü soyutma sistemlərinə ehtiyac duyurlar. Lakin smartfonların ölçüsü səbəbilə xüsusi soyutma sistemini o kiçik gövdəyə yerləşdirmək çox çətin bir proses olur. Bəzi smartfon markaları bu mobil prosesorları soyuda bilmək üçün xüsusi materialdan hazırlanmış soyuducu təbəqələrdən istifadə edir. Hətta gamer smartfonlarında çox kiçik ölçülü pərlərdən belə istifadə olunur. Amma bütün bu həllər xeyli bahalıdır və buna görə də daimi yol kimi nəzərdə tutulmur. Günümüzdə mobil prosesorların istehsal arxitekturası və nanometrləri kiçilsə də, sürətlənib gücləndikləri üçün yenə də qızmağa davam edirlər. Smartfon ekosisteminə baxsaq, ən çox qızan mobil prosesorlar sıralamasını belə qura bilərik. Birinci yer Exynos, ikinci yer Mediatek, üçüncü yer Snapdragon, dördüncü yer Kirin. Siyahıya baxdığımızda Snapdragon prosesorların az qızdığını görürük. Lakin bu il istehsal edilmiş olan flagman səviyyəli Snapdragon 888 prosesoru belə bir çox qızma problemi ilə gündəmə gəlmişdi. Bu da onu göstərir ki, smartfonların detalları münasib olaraq eyni tempdə inkişaf etməzsə, ortaya belə problemlər çıxmaqda davam edəcək. Smartfonların qızmasının digər bir səbəbi isə optimizasiyadır. Artıq nəhəng markalar il ərzində onlarla yeni smartfon modeli istehsal edir. Model sayı çox olduqda isə hamısına yaxşı optimizasiya edilmiş yeniləmələr vermək mümkün olmur. Android yeniləmələri yaxşı optimizasiya edilmədiyi üçün isə smartfon daha çox güc istifadə edir, prosesor isə daha çox qızır. Buna ən yaxşı nümunələrdən biri isə Xiaomi şirkətidir. İnternet və forumlarda biraz axtarış etsəniz görərsiniz ki, minlərlə istifadəçi hər sistem yenilənməsindən sonra smartfonundan şikayət etməyə başlayır. Əvvəllər Xiaomi şirkəti daha yaxşı optimizasiya edilmiş yeniləmələr verdiyi üçün digər markalardan fərqlənirdi. Lakin bugün dünyanın ən çox smartfon satan markası halına gələn Xiaomi bu cəhətdən digər smartfon istehsalçılarından fərqlənmir. Və sizin smartfonda vəziyyət necədir? Cihazınız hansı hallarda daha çox qızır? Fikirlərinizi bizimlə rəylərdə mütləq bölüşün. Videonu bəyənməyi və kanala abunə olmağı isə unutmayın.